Bir şey demək istəyirəm. Zülfiyyə xanımını çox istədiyimi deyim. Təbii ki, dostumun həyat yoldaşıdır. Bunlar önəmli faktorlar. Amma bir hamının həyatında bir sıxıntılı vaxt olur və yaxud səhhətlə bağlı, işinlə bağlı dərniyə düşürsən, o quyuya inirsən. Çox adam oradan çıxa bilir, çoxu çıxa bilmir. Amma mən Zülfiyyə xanımda nəyi sevdim? Özüm bir problem oldu. Oradan çıxanda xeylaq insan çıxartdı. Bəlkə fərqində oldu, fərqində olmadı. Bir paylaşımı var idi. Məndə nömrəm var deyim, WhatsApp statusunu gördüm. Hə. Onu içəl saxlamışam. Və həmişə o həyatında problem oldu, işindən bağlı sıxıntı, istədiyini əldə edə bilməyəndə. Həmişə gedirəm, o yazını oxuyuram və istəyirəm tamaşaçılarla da paylaşam. Və bunu Zülfiyyə xanım paylaşanda səhhətində problem vardı. Onkologiya ilə bağlı mübarizə gedirdi. Mən bunu tam səhəmiyə etiraf edeyim. Bunu oxuyanda ağlamışam. İki şeye göre, bir dostumun hayatı olarak çok istediğim insan kimi, iki ne kadar güclü hanımdı bu cür sözler yazıldı. İsterdim bugün onu paylaşalım tanışaslarından. Buyur. En derin yaralarda başlayır, en derin gülüşler. En yüksek uçurumlardan düşerken öğrenirsen uçmağı. En derin deryalarda boğla boğla bacarsan bir nefeste yaşamağı. Ve düşünün bunu Zülfiyyə xanım. Hansı vəzifdə yazıb, xəstəxanda, palatda. Dərdlilərin dərdlərini dinlədiksə şükür edirsən öz dərdlərinə. Ölümlə göz-gözə dayanarkən fərqində olursan həyatın gözəlliyini. İndi biraz daha çox zövq almalısan həyatdan, dadını çıxartmalısan həyatın, yaşamağı bacarmalısan. Çox möhtəşəm idi sözlər. Mənə ən təsir eləyən məqam bu insanın hansı məqamda bunu yazıb və hansı məqamda bizə güclü olmağı və bunu deyən insan özü bəlkə də həmin an son nəfəsiydi özü də deymişdim ki, sağ qalmamaq ehtimalı da vardı. Son anda bunu yazır və əlhamdülillah Rəbbim can sağlığı verdi və bu yazı sonra çox adamlarını görənlərə böyük motivasiya oldu. Sevirəm sizi, yaxşı varsınız, dəyərli insansınız.